Rusyalı politolog Mikhail Aleksandrov'un Azərbaycana qarşı qərəzliyi və ermənipərəstliyi o həddə çatıb ki, o hətta Rusiya Dövlət Dumasının MDB işləri, Avrasiya inteqrasiyası və həmvətənlərlə əlaqələr komitəsi sədrinin birinci müavini Zatulindən də irəli gedərək, ölkəsinin 16 avqustda BMT Təhlükəsizlik Şurasının sessiyasındakı mövqeyini ləyaqətsizlik kimi dəyərlədir. Belə ki, Rus Arminin forum məlumatına görə beynəlxalq ictimaiyyətin və prosesin əsas iştirakçısı kimi Rusiyanın Qarabağın erməni əhalisinin güya 8 aydan artıq blokadada saxlanılmasındakı mövqeyinə münasibət bildirən Rusiyalı politolog Mikhail Aleksandrov Rus Arminfo-ya müsahibəsində yaranmış vəziyyəti necə deyərlər, həqiqət anı kimi dəyərləndirir. Aleksandrov agentliyi müxbirinə müsahibəsində deyib ki, Dağlıq Qarabağ ətrafındakı yaranmış mövcud vəziyyət kimin kim olduğunu göstərdi. Yaranmış durum Qərbin ikiyüzlülüyünü, iki kresloda oturmağa çalışan Rusiyanın mövqeyini və eləcə də neytral olduğu iddia edilən ölkələrin laqeydliyini gözlər önünə sərdi. Mikhail Aleksandrov Dağlıq Qarabağ və Ukraynadakı problemlərə böyük dövlətlərin fərqli yanaşmalarına da diqqət çəkib və bu ayrı seçkiliyin səbəbini Ukrayna münaqişəsinin böyük dövlətlərin iqtisadi maraqlarına təsir etməsi, Qarabağın 120 min sakininin isə güya blokadaya alınmasının isə bu maraqlara təsir göstərməməsi ilə əlaqələndirir. İş o yerə çatıb ki, erməni pərəz politolog Rusiyanın BMT Təhlükəsizlik Şurasındakı mövqeyini Rus diplomatiyasının ənənələri baxımından ləyaqətsiz sayıb. Belə ki, Mikhail Aleksandrova görə. Çünki Moskvanın İrəvan və Bakıdan bərabər məsafədə durması cəhdi Rusiyanın mövqeyinin erməniləri azlıq təhlükəsi altında Azərbaycana güzəştə getməyə vadar etmək üçün bir alət kimi nəzərə çarpır.